Salam. Bu PowerPoint slaydına kənar vebsaytdan hiperlinki necə daxil ediləcəyini göstərmək üçün qısa təqdimatdır. Bunu etmək üçün mənim bir sətir mətnim var. Və link sözünə məni kənar bir vebsayta aparacaq bir keçid qoyacağam. Bunu etmək üçün link sözünə vurğulamaq istəyirəm. Mən siçanın sol düyməsini klikləyəcəyəm və kursorumu vurğulanana qədər sözün üzərində gəzəcəyəm. Sonra üzərinə sağ klikləyəcəm və o menyunu açır. Həmin menyudakı elementlərdən biri hiperlinkdir və mən bunun üzərinə klikləyəcəm. Bu bir sıra seçimlərin olduğu bir qutu gətirir. Burada hiperlink edə bilərəm. Amma mən etmək istədiyim vebsayta hiperlinkdir. Ona görə də həmin seçimi seçəcəyəm. Qutunun aşağı hissəsində adresə alın bir xətt var. Mən oraya veb saytın ünvanını yapışdıracağam. Mən onu yapışdırdım və OK düyməsini sıxacağam. Sizin linkin yaradıldığını görə bilərsiniz. O sözü rəngləndirib və altında xətt çəkib. Bu da orada hyperlinkin olduğunu göstərir. Bunun necə işlədiyini nümayiş etdirmək üçün mən slide show-ya keçirəm. Sonra From Current Slide seçirəm. İndi yaratdığım linkə klikləyəcəm.